Şəhid ailəsi olan Zibər Babayeva bir neçə ildir ki, ev növbəsində gözləyirdi. Nəhayət, bu gün qapısını açaraq öz mənzilinə daxil olur. Otaqları bir-bir gəzir, nəzər yetirir. Zibər xanım deyir ki, bu sevinci sözlə ifadə etmək çətindir. İllərin əzab əziyyəti, kirayədə yaşadığı günlər bir-bir gəlib keçir gözünün qabağından. Vaxt itirmək istəmir. Elə bu gecədən əşyalarını yığıb hazırlıq görəcək və yeni mənzilinə köçəcək. Dünən prezidentimiz və xanımı bu evin açarlarını bizə təqdim elədi. Təbii ki, bu hissi, sevinç hissini yaşamaq, Allah hamıya qismət eləsin növbə gözləyənlərə. Yəni, bunu sözlə təsəvvür etmək çox çətindir. Artıq indidən hazırıq biz evə çizmək, çünki bunu uzun illərdir gözləyirik. Ölkə başçısının dünən yeni avtomobilin açarını təqdim etdiyi şəxslərdən biri, Abbas Əhmədov, sükan arxasında oturub ölkəmizin istehsalı olan avtomobili sınaqdan keçirir. Çox razıdır. Avtomobilin imkanları yaxşıdır, rahatlığı da öz yerində. Bizə verilən bu qiymətə görə prezidentimizə təşəkkür edirik. 3 ildir gözləyirdik. Döyüşlərdə iştirak eləmişik. İnşallah cənab prezidentimizin komandanlığı altında, yəni yenə də İştirak eləməyə hazırıq. Namiq Quliyev də avtomobil alan şəxslərdən biridir. Səfərə hazırlaşır. Deyir, yeni avtomobillə ailəsi ilə birlikdə rayonlara gəzintiyə yollanacaq. Çox sağ olsun, gəldi, bizi maşınla təmin elədi. Çox gözəl, konfortlu maşındır. Ailəvi istirahat eləyirik, gəzirik. Yaxşı, hər şey yaxşıdır, gözəl. Ailədə uşaqlar istəyir özümüz. Necə sevinçisi bunu dilə gətirib demək olmur. Bunu gərək yaşayasan. Qeyd edək ki, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Qaradağ rayonunun Lökbatan qəsəbəsində Qarabağ Böyük Vətən müharibələri, Çernobil ailələrinə və şəhid ailələrinə 35 mənzil və 136 milli avtomobillərin verilməsində iştirak edib. Ölkə başçısı bildirib ki, son 20 il ərzində şəhid ailələrinə, müharibəlilərinə 5500-dən çox fərdi ev və mənzil 6000-dən çox mini maşını verilib. Dövlət başçısı deyib, ilin sonuna qədər nəzərdə tutulan rəqəm əlavə 170 mənzil və fərdi evdir. Bununla belə nəzərə alsaq ki, hələ də növbədə kifayət qədər insan var, təqribən 4000-ə yaxın insan növbədədir, mən əlavə vəsait ayıraraq bu il minimum daha 300 mənzilin alınması ilə bağlı qərar qəbul edəcəyəm. Beləliklə, ehtiyac içində yaşayan 500-ə yaxın insan ilin sonuna qədər mənzillərlə təmin ediləcək. Statın sonu. Elşad Bayramoğlu, Şamo İsmayılov, Əhməd Məmmədov, ATV Xəbər.